sizi salamlayıram, zəhmət çəkib gəlmisiniz. Adım Ağadır, soyadım Mehdiyevdir. Məhəllə kitabxanasına təxminən 2 həftə olar başlamışam. Kadrlardan göründüyü kimi məhəllədə kitabxana yerləşir. Bu layihədə məqsəd qonşuluqda, məhəllədə yerləşən insanların, xüsusən uşaqların kitaba, mütaliəyə həvəsinin, marağının yaradılması, inkişaf etdirilməsidir. Və hazırda bir çox hallarda, xüsusən axşam radələrində daha çox uşaqlar gəlirlər, baxırlar, müəyyən kitabları götürürlər, gedirlər. Xüsusi belə nəzarət eləmirəm, deyim ki, sizə belə xüsusi. Baxıram mən kitablara, məqsəd nədən ibarətdir, niyə görə xüsusi nəzarət eləmirəm? Fikrimcə, insana dəyər verdiyicə, deyəndə ki, misal üçün 10 günə gətirərsən, mən sənə inanıram və s. bu cür yanaşmalar təkcə onda bu prosesdə kitab mədəniyyəti formalaşmır. Eyni zamanda özü bir şəxsiyyət kimi formalaşır ki, mənə inanıblar, mən də söz vermişəm. Gələk kitabı vaxtında yerinə qoyum. Yəni, bu prosesdə çalışıram o məqamları diqqət edeyim ki, uşaqların o tərəfdən də inkişafına vasitəç olun. Hazırda bir çox insanlar hətta yazırlar ki, biz kitabları hədiyə eləmək istəyirik, oraya yerləşdirməkdən ötürü. Doğrusu, hələ ki, istəyirəm bir gün vaxt təyin edeyim. Qeyd edeyim ki, misal üçün, günün bugünü gələ bilərsiniz, elə hamısı gəlsin, kim ki, hədiyə eləmək istəyir. Bir də ayrı-ayrı görüşmümdür, bir hədiyəli kitablarını qoyam ora. Digər müsbət məqam ondan ibarət ki, artıq bir neçə insan mənə əlaqə saxlayıblar, onlar da öz məhəllələrində belə kitabxanalar formalaşdırmaq istəyirlər. Belə, buna bənzər və s. bunun əsasında, ideya əsasında mən də çox sevinirəm. Çünki əgər sabah 2, 3, 4, bilirsiniz ki, bütün Azərbaycana yayılmış olacaq elə də tədricən. Elə eyni zamanda bu məhəllə kitabxanasının belə deyək də bazası əsasında məhəllə akademiyası layihəsinə start vermək istəyirəm. Layihən belə deyək hədəfi, strategiyası bundan ibarətdir ki, insanlar tədricən müəyyən tanınmış şəxsləri dəvət edeyim həmin kitabxanaya yaxud da bu yaxınlığa, orada öz çıxışlarını eləsinlər, elə məhəllədəki uşaqlar üçün, burada olan insanlar üçün səbəb nədir, yaxud da məqsəd nədir? Müasir dövrdə bəzən elmin özü də, universitet özü də bütləşdirilir. Yəni, həyat yalnız Harvard, Oxford və digər universitetlərdən ibarət deyil. Bu, gözəldir bütün. Amma əgər faydalı informasiyadırsa, gözəl yanaşmadırsa, o məhəllədə də verilsə, gözəl yanaşmadır. Burada məqsəd həm insanların faydalı informasiya keçidini təmin etmək məhəllə daxilində. Ən əsas da o bütü qırmaq ki, yalnız faydalı məlumat universitetdə ola bilər və s. Xeyr, burada da faydalı məlumat əli. Əgər danışan faydalı söz deyirsə, gözəl söz deyirsə, ondan öyrənmək olar, bəhrələnmək olar. Əlbəttə ki, mümkündür ki, texniki parametrlərdən bəzi məqamlar olmayacaq, amma ümumilikdə bu layihə başlamaq fikrindəyəm. İnşallah ayda bir dəfə hər hansı bir öz sahəsində faydalı şəxslərdən birini dəvət edəcəm. Çıxış eləsinlər, hələ yenə də məhəllə, öz resurslarımız daxilində, bəli. Ya, bu da bu şeyə də başlamaq olar fikir mübadiləsində. Məqsəd elə bir belə deyədi, universiteti bura gətirməkdir. Məhəllə akademiyası, məhəllə akademiyası, bəli. İdeyanı 2018-ci ildə doğrusu reallaşdırmaq istəyirdim, 2018-ci ilin əvvəli. Hər dəfə nəsə təxirə düşürdü layihəni reallaşdırmaq, işlərdən dolayı, bir çox məsələlərdən irəli gələrək, amma deyərdim ki, bu taca bənzər virus məsələsi biraz daha çox vaxt verdi. Hazırda mən Bakıdayım, Azərbaycandayım, heç yerə getmirəm. Və hazırda daha çox vaxt olduğundan bu belə bir ideyaya daha çox vaxt ayırdım və nəticədə belə bir şey reallaşdı, yarandı. Özünüz də müşahidə elədiyiniz kimi uşaqlar gəlirlər, baxırlar. Bu fikir mübadiləsidir, bu dünya görüşünün formalaşmasıdır. Və mən çox ümid edirəm ki, tədricən digər məhəllələrdə də, digər insanlar da bu layihələrə qoşulacaqlar. Bilirsiniz, bir var bir nəfər o məhəllədə belə bir şey yaradır. Bu, insanın resurslarından xaricdir, kənardır, çətindir. Bir də var ki, hər məhəllə yığışıb özü bir dənə kitabxana yaratsa, burada ən maddi resurslar insanlara güc olmayacaq paylananda daha rahatdır. Və əslində, ailələrin özünə xeyirdir də, uşaqları kitab görəcəklər, kitabxana görəcəklər, gələcəkdə öz uşaqlarını da o cür mədəniyyətlə formalaşdıracaqlar. Çünki bunu görüb götürən sabah da öz həyatında tətbiq etmə ehtimalı digərlərinə nisbətdə daha çoxdur. Bu məhəllə kitabxanasından həm böyüklər, həm də uşaqlar günün bütün saatlarında pulsuz istifadə edə bilərlər.